Allah deyib vurulan süfrədə oturmusan. Deyirsən ki, mən necə oranı tərk eləyim? Birdən məni düz başa düşməzlər. Sən düşünmürsənmi aləmlərin Rəbbi olan Allah, mən o məclisdən narazı idim. Oranı tərk eləmədim, mənim razılığımı kənara qoyub onların razılığını fikirləşdim. Bunu deyəndə Allah Taala sən nə cavab verəcəksən Allah Taalaya? Kimlər ki belə yaşayacaqlar, Allah Taala xəbər verib ki, fe inne lehum maişeten danke, onların güzaranı sıxıntılı olacaq. Dünyada güzaranları sıxıntılı olmaqla yanaşı, axirətdəki cəzalarına bax. Allah Teala deyir ki: "Və nəhşuruhu yevmel qiyameti a'ma." Qiyamət günü o kör kimi gətirəcəyik. Və qala rabbi limə həşərtəni a'ma. Allaha deyəcək ki, ya Rab, niyə məni kör kimi həşr eləmisən? Və qad kuntu basira, dünyada görürdüm. Allahın cavabına bax. Kəzəlikə ətətkə ayətuna fənəsitəhə. Ayələrimiz sənə gəldi çatdı. Dindən sənə danışdılar. Öyrətdilər İslamı. Sən də unuttun.